Başkada 77 mehmanxanada qonaqların aldadıldığı məlum olub. Azərbaycan Dövlət Reklama Agentliyi ilə Dövlət Turizm Agentliyinin birgə əməkdaşlığı çərçivəsində 2024-cü ilin sentyabr ayında təkzə Bakıda ulduz kateqoriyasını düzgün qeyd etməyən 70 mehmanxananın açıq məkandakı reklamlarında düzəlişlər edilib. Bu barədə Dövlət Reklama Agentliyi məlumat yayıb. Bildirilib ki, mehmanxanalar müvafiq sertifikatə malik olmayan daha yüksək ulduz dərəcəsi ilə Sağlıq xəyyətə keçiriləmiş. Bakı şəhərinin reklam idarəsinin apardığı tədbirlər nəticəsində həmin obyektlərin reklamları demontaj olunaraq nöqsanlar aradan kaldırılıb. Araşdırmalar nəticəsində o da məlum olub ki, turizm haqqında qanunda qeyd edilən tərəflərə cavab verməyən 77 yerləşmə vasitəsi də hotel adından istifadə etməklə istehlaki hüquqlarını pozub. Həmin yerləşmə yerlərinin artıq 61-inin açıq məkandakı reklamlarının yayımı dayandırılıb. Bu istiqamətdə işlər davam etdirilir deyə Azərbaycan Dövlət Reklama Agentliyindən bildirilib. Qeyd olunub ki, reklam haqqında qanunda da qeyd olunduğu kimi, reklam əmtəə istehlakçılarının seçiminə stimullaşdırmalı, onları aldatmamalı və çaşqınlıqsı yaratmamalıdır.